Mənim də 39-40 yaxın yaşım var. Çox həyatda sevimli günlərim oldu. Amma hələ bu hissləri keçirdiyim olmuyor heç vaxt. Heç vaxt olmuyor. Ən alisidir. Ən alisidir. Məncə sənə ən böyük dərman Laçının qayıtması oldu. İnşallah. İnşallah. Xəstən. Bilmirəm, Laçına görə niyə belə mahnı yazıblar ki vaxtında? Sanki bir ağıya bənziyir Laçın haqqında yazılan bu mahnı. Bəlkə elə belə adamın içini ağladır. Sanki elə mahnıya qulaq asa. Bilmirəm, zamanında təsadüf mü olub bu mahnının belə yazılması Laçına? Elə bil ki, kimsə ona bir laylay deyirsən Laçına. Elə bil Laçına laylay deyirsən. Elə bil torpağa laylay deyirsən. Elə deyil. Etirəm, çox kövrəldin. Sən də kövrəksən, mən də kövrək. Hamımız kövrək. Hamımızın zəif yerimizdir. Qəlbimizin, ürəyimizin yaralı zəif yeridir Qarabağ. Yaralı yerimizdir. İdi. İndi yaramız sağalır. Şükür Allaha. Şükür Allah. Sən kövrəlirsən, Nəzakət Teymurov oradan zəhv vurub ki, sən Allah ona denən ağlamasın, ürəyim parçalanır. Mən onu hədsiz dərəcədə çox istəyirəm. Eləmə belə şeylər. Xahiş eləyirəm. Özünü toparla. Sən hələ Laçına getməlisən. Biz hələ Laçına getməliyik. Sən orada bir iki mərtəbəli alt üst ev tikəcəksən. Biz sənin həyat bacağında gəlib oturub bir samavar çay içəcəyik. O isti sudan, o isti suyun qulağından doldurub gətirib dolduracağıq samavarına. Orada qaynadacağıq. Bir xalça atacağıq yerə. Qurban olun, belə eləmə, nə olar? Mümkün olsa. Mümkün olsa, hə, qoşun zəhmət olmasa. Etiram, məncə özünə ələ al, toparlan, hamısı elə ye, bu saat çıxma, bu saat hamımızın qanı tökülər. Etiram, toparla özünü, toparla. Yaxşı deyə hər şey, sevinç göz yaşlıdır, həsrətdir. Sən neçə yaşına qədər Laçında olmuşdun? 12. 12 yaşına qədər. Elə onda qaçqınçılıqda sən də çıxmışsan da. 93-də. 2-də. 92-də özür istəyirəm, 92-ci ildə. Bəli. Nətər gəldiniz, hara gəldiniz gələndə? Biz deməli, 92-ci ilin mart ayında çıxdıq. Yəni, uşaqları çarptılar da, o Xocalı hadisəsindən sonra. Bəli. Yəni, o may ayının 18-də mən kətdə döyüldüm, Bakıdaydım. Bazılarımla bir yerdə. Bazı qardaşım Atamcı kətdə idi. Bakıya gəldiniz o? Bəli, Bakıya gəldim. Hara gəldiniz, kimin yanına gəldiniz? Burada əmimgil yaşayırdı, daim dibim yaşayırdı onların yanına. Onların evinə. Atan sağdır mı Etiram yoxsa? Sağdır. Soruşduqca kövrəlir Etiram. Mən səni oxutmaq istəyirdim, sən belə qəhərin içində nətər oxuyasın? Elə bil ki... İnsanın ki 28 il içi dolar. Mən hər dəfə kövrəlirəm, sonra özümü yığışdırıram, özümü toparlayıram. Amma bu sevinç gözyaşlarıdır. Nə tərsiniz? Səsiniz gəlmir, Səsim gəlmir. Hə, indi gəldi, indi gəldi. İndi gəldi. Salam, əleyküm. Əleyküm. Azərbaycan xalqının gözü aydın olsun. Da, Şuşalı Zaur, Laçınlı Etiramı, nə bilim, hamımızın gözümüz var. Laçınlı ilə həmiz, hamımız buradayıq. Amma hamının gözü aydın olsun və bu günlərə çox xoşbəxt günlərdir ki, bax, tam Azərbaycanımızın, bax, bayaq da siz qeyd elədiniz ki, xəritədə tam şəkildə görsənirik. Bəli. Şükür ki, bax, bu günləri də gördük. Tam olduq, tam Azərbaycan olduq. Bəli, tam Azərbaycan olduq. İnşallah bütün Azərbaycanda olarıq Allahın köməkliyinə. Sən ağlama, sən bizim üçün dəyərsiz sənətdən, ona görə mən səni çox istəyirəm, axşam da zəng elədim, səni təbrik elədim, saat 12-dən sonra, ona görə sən mənim ürəyimin, nə bilim, içində bir sənətkər kimi yaşayırsan, ona görə qoy biz ağlayaq, adına ağlasın, sənə o yaraşmır, qurban ol sənə.
Tram bugünlərimi hamımızı məhv eləyəcək burada. Biz bilmirik Laçının hayına qalaq yoxsa Etramın hayına qalaq. Vallahi da Laçın dilimdən gələn sözə bax. Etram, sən Laçın kimi bir oğlansan, Allahın köməkli ilə Allah sənə o qədər böyük bir istedad verib ki, o qədər fitriyyət verib ki, heç bənzərsiz səs deyirlər də, bənzərsiz səs. Bəli, bəli. Allah bu sənə Laçın torpağı verib. Bəli. Bunu bəli. Bu o torpaq veribdi. Başa düşürsən? Sən ona görə sən bugün mən səni başa düşürəm. Valla şu alınandan bir gün qabaqda bir neçə ilə hər gün, hər günümüz bu ağlamaqla keçir. Sevinç gözyaşlardır. Mən başa düşürəm.